Sosial şəbəkələrdə Kiyev vilayətinin Ivankov yaxınlığında dağıdılmış körpünün görüntüləri yayımlanıb. Körpü fevralın 25-də işğalçı Rusiya ordusu Kiyev vilayətini işğal etmək istəyərkən Ukrayna silahlı qüvvələri tərəfindən partladılıb. Yayımlanan videoda körpünün böyük hissəsinin tamamilə dağıdıldığını görmək olar. Körpünün bərpasının mümkünsüz olduğu deyilir. Ivankov qəsəbəsi təxminən bir aya yaxın Rus qoşunları tərəfindən işğalda saxlanılıb. Sonradan Ukrayna silahlı qüvvələri tərəfindən azad edilib. Ivankov sərhəddən Kiyevə gedən yolun ortasındadır. Bu qəsəbədən sonra Vışqorod vasitəsilə Kiyevə hücum etmək imkanı yaranır.